Vətən müharibəsində şəhid olan zabitlərdən biri də Mayor Emin Rəhmanoğlu Süleymanovdur. 21 iyul 1977-ci ildə İmişlidə dünyaya gələn Emin Süleymanov 43 illik ömrünün 30 ilini orduya həsr edib. O xidmətinin çox hissəsini Murovdağ zirvəsində ön cəbhədə keçirib. Aprel döyüşlərinin də iştirakçısı olub. Divizyon komandiri Vətən müharibəsinin ilk günündən son gününə qədər döyüşüb. Emin Süleymanov 9 noyabrda Şuşa istiqamətində şəhidlik zirvəsinə ucalıb. Göstərdiyi şücaətlərə görə medallarla təltif olunub. Xanımı Məsəti Süleymanova həyat yoldaşının öz müqəddəs vəzifəsində daim çox məsuliyyətdə olduğunu deyir. Onun sözlərinə görə Emin Süleymanov əskərlərinə qarşı da daim ata qayğısı ilə yanaşan zabit kimi yadda qalıb. Gəncədə idik. Evdən çıxanda həmişə təlimə getdiyi kimi çıxdı evdən. Yəni hesab etdim ki, təlimə gedir, amma televizor bəyan etsə də müharibə olacağını ancaq Emin heç vaxt bizə bildirmədi. Evdən hətta çörək təklif edəndə də bildirdi ki, uşaqlar məni gözləyir. Son dəfə də paylaşımda da uşaqlar özünüzü qoruyun deyərək şəhidlik məqamına ucalmışdı. Əskərlərinə ata olan komandir idi. Arzularımız çox idi. Dedim Allah, Emin ilə o torpaqları gedib gəzmək qismət elə bizə. O qədər xatirələrimiz var ki, o mənə yaşadan bəlkə bugün o xatirələrdir. Bugün də qəbullana bilmirəm ki, Emin cismən yoxdur. Hətta düşünürəm ki, hardasa bir uzaq yerdədir, nə vaxtsa gələcək. İki övlad atası olmuş Emin Süleymanov qayğıkeş ailə başçısı idi. Oğlu Bəhmən atasının onları daim vətənə layiqli övlad kimi görməyi arzuladığını deyir. Əslində deyəndə, yəni nə özündə, nə boş vaxtı varsa həmişə çalışırdı ki, mənlə bacıma sərf eləsin, yəni bizlə nə qədər bacarsa o qədər çox vaxt keçirsin, bizlə danışsın, desin, gülsün. Atamla oturanda çox vaxtı elə müharibə kinoları var, onlara baxırdı bir yerdə. Atam özü də yəni həmişə fəxr edirdi, istəyirdi ki, yəni, biz vətənə layiqli övlad olaq, öz adımızı çıxardıq. Yəni, qürür duysun bizdən onun üçün. Onun üçün əsas oydu. Qeyd edək ki, doğulduğu İmişli rayonunun Xubyarlı kəndində torpağa tapşırılan şəhid Emin Süleymanovun haqqında Qutsal Yolçu adlı kitab yazılıb və Biz Həmişə Sizinləyi adlı film çəkilib. Orxan Aslan, Arif Əliyev, APA TV.